Sabunçu rayonu Ramana qəsəbəsində şəhid ailələri və müharibə əlillərinə daha 50 mənzilin açarları təqdim olundu. Əvvəlcə püşkatma keçirildi, daha sonra mənzillərin sənədləri Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudov və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında İctimai Şuranın sədri Elşad Məmmədov tərəfindən vətəndaşlara verildi. Qeyd edək ki, bu il ərzində bu kateqoriyada olan vətəndaşlar 3000-ədək mənzil və fərdi evlə təmin olunacaq. Bu günədək artıq 470 nəfər bu kateqoriyada olan şəxslər mənzillərlə təmin olunub. Bu proses davamlı olacaq. Bilirsiniz, cənab prezidentin tapşırığına əsasən keçmiş məcburi köçkünlər üçün nəzərdə tutulmuş yaşayış kompleksləri Əmək Nazirliyinə verilir. Artıq 2 yaşayış kompleksində mənzillərin verilməsinə başlanılıb və növbəti günlərdə digər yaşayış komplekslərində mənzillər veriləcək və proses daha sürətli həyata keçiriləcək. Fərdi evlərlə bağlı 37 rayonda nəzərdə tutulub, 480-ə yaxın fərdi ev nəzərdə tutulub. Artıq onlarla bağlı, yəni kimlərə tikiləcək müəyyən olunub, onların torpaq sahəsi ayrılması üçün aidiyyəti icra hakimiyyəti orqanlarına müraciət olunub. Yaxın vaxtlarda bu prosesə də başlanılacaq. İlin sonuna kimi də həmin fərdi evlər vətəndaşların istifadəsinə veriləcək. Azərbaycanda biz əminliklə söyləyə bilərik ki, dövlətin prioritetində əhalinin geniş təbəqələrinin müdafiəsidir, sosial müdafiəsidir və bu tədbir bu gün bu binalarda mənzillərin haqq etmiş insanlara təqdim olunması və bu istiqamətdə həm Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin bütövlükdə fəaliyyəti və o cümlədən Sosial Xidmətlər Agentliyinin fəaliyyəti, bu fəaliyyətdəki şəffaflıq onu deməyə əsas verir ki, Azərbaycanda dövlətlə xalq arasındakı vəhdət dayanıqlıdır. Elə yeni mənzillə təmin olunan vətəndaşlar da şəhid ailələri və müharibə əlillərinin rifah halının yaxşılaşdırılması istiqamətində aparılan işlərdən razı olduqlarını deyirlər. Təqdim olunan 50 mənzil vətəndaşların istifadəsinə tam təmirli şəkildə verilir, həmçinin mənzillər mətbəx mebeli ilə də təchiz olunub. Yoxlarlar evimizi, zadımızı, bəs mənzil verəcəksiniz. Necə çağırdılar, bunu gəldi. Bizə bu günləri 3 otaqlı mənzil verdilər, çox sağ olsunlar. Allah dövlətimizdən də razı olsun ki, bizi dəyərləndirdilər. Təşəkkür edirəm prezidentimizə, biz şəhid ailələrinin qayğısına qaldığı üçün. Minnətdarım, təşəkkürümü bildirirəm Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ki, yəni bu cür mənzillərlə bizi təmin elədiyi üçün. Qeyd edək ki, Prezident İlham Əliyevin sərəncamı ilə 2021-2025-ci illərdə şəhid ailələrinə və Qarabağ müharibəsi əlillərinə 11 min mənzil və fərdi evin verilməsi nəzərdə tutulub.